Bu il Azərbaycanın müstəqilliyinin 30-cu il dönümüdür. Müstəqilliyimizin bərpasının 30-cu il dönümüdür. Əlbəttə biz böyük bir tarix gəldik. Müstəqilliyimizi bərpa eləmək üçün və müstəqilliyimiz bərpa olunandan sonra 30 il biz vaxt sərf elədik ki, müstəqilliyimizi bütün ərazimizdə, bizə miras qalan coğrafi ərazimizdə tamamilə bərqərar edək. 44 günlük böyük savaşımız və böyük zəfərimiz nəhayət etibarilə bizim müstəqilliyimizi həm də ərazi bütövlüyümüzün təminatı ilə nəticələndi. Bu günlər xüsusi günlərdir. Biz yeni tariximizin yeni səhifəsini yazırıq. Amma bütün yeni səhifələri yazmaq üçün həm də dünənə baxmalıyıq. Və dünənlə bugünün müqayisəsini aparıb düzgün təbliğat, düzgün təşviqat işinin necə qurulmasında sirlərini bilməliyik. Tarixin yeni mərhələsində biz şahid olduq. Gözümüzün önündə böyük bir zəfər tarixi yaşandı. Və bu zəfər tarixi bizim Azərbaycan müstəqilliyimizin, Azərbaycanın ən yeni tarixinin tamamlanmasında əsas nöqtə idi, əsas nida idi və bu nida qoyuldu. Dəmir yumruqla bu nida qoyuldu və Azərbaycanın bütün tarixi haqqını, mənəvi haqqını özünə qaytardı. Amma qarşıda böyük hədəflərimiz var və biz bu hədəflərə inamla gedəcəyik, görüşərik.